Müəllim olacağım, böyüyəndə uşaqlara dərs keçəcəm. Azərbaycan müəlliməsi olacağam. Mən Elcan Hacıyev. Mən 202-də oxuyuram, Sarı Orta Məktəbdə 5-də oxuyuram. Oxuyub sənət yiyəsi olmaq istəyirəm böyüyəndə. Böyüyəndə polis olmaq istəyirəm. Polis olacağam, insanları qoruyacağam, köməklik eləyəcəm. İşliyim nənəmlə bacımı saxlayacağam. Elcan Hacıyev və Səltənət Hacıyeva nənələri Çiçək Hacıyevanın himayəsində yaşayırlar. Çiçək Hacıyeva Ağdamdan məcburi köçkün olaraq gəlib. Deyir, az yaşlıların atası, yəni oğlu həbsdədir, anası isə ayrılaraq ailə həyatı qurub. Danışır ki, kiçik nəvəsi Səltənət Hacıyeva anadan gəlmə epilepsiya xəstəsidir. Müalicə ilə sağalma ehtimalı var, lakin ailənin müalicə üçün maddi gücü çatmır. Təfərrüatlar video reportajda. 27 ildir buradayıq, qaçqınıq. Ağdam rayonundanam. Gəldi 2006 idi, biz podvalda olurduq. Burada podval vardı, podvalda olurduq. Ondan sonra buranı aldım. Yoldaşım xəstə oldu, orada havası çatışmırdı. Deyəm, buranı aldıq, bura gəldik də. Buradan tikdik, çöl istədilər. Yığışdıq bura. Ondan sonra 2006-da ilə yoldaşım vəfat etdi. Ondan da bəri bir buralardayıq. Özüm işləyirdim. Şadlıq evində işləmişəm, tikintidə işləmişəm. Gündüzü tikintidə işləmişəm, gecə şadlıq evində işləmişəm. Balalarıma zülüm verməmişəm, nə bilim, baxmışam. Dırnağımla, əlimlə, əlim qabarı ilə dolanmışam. Amma bu pandemiyadan bəri mən işləmədim. İş olmadı. Uşaqlarım türmədədir, iki oğlum türmədədir. Bu pandemiyadan da bəri mən işləyə bilmədim. Uşaq xəstə oldu ancaq uşağa. İndinin özündə də uşaq xəstədir. Uşaq elə anadan olandan epilepsiya aldı. Hacıyeva Səltənət. Rauf kızı, 9 yaşının içindədir qurban, 2013-dür, təvəllüddür. Ondan da indiyə mən bax belə zülümə yaxlayıram. Bu uşaq qızdırması aylarla düşmür, addım başı epilepsiyası tutur, qalıram əlində tək. Ata türmədə ana da boşanıb, indi ailə həyəti qurub, maraqlanmaq söhbəti yoxdur. 2018-dən gedib, 2018-dən özüm baxıram. Ailə vəziyyətim budur, yaşayışım budur. Tək qaldım, hə, tək qaldım. Pandemiyədə işləyə bilmədim, onun müalicəsi lap gerilədi. Bu dəqiqənin özündə durum odur ki, bax, 5 aydır ücret hərriyirəm, hər yeri, dənə həkimə. Müalicə yazır, eləyirəm, amma yenə qızdırır. Qızdırma düşmür, tim başı epilepsiya tutur, ürək getməsi tutur. Başıdır, bunun başındadır, demirəm, inkişaf dayanıb. Mən elədim onu da. Müalicəsini vaxtında elətdirə bilmədim də, pandemiyaya görə elətdirə bilmədim. Ondan qabaq vaxtı-vaxtında müalicəsini elətdirirdim. Xalqıma dəyməsin, millətimə dəyməsin. Bu pandemiyada hər kəs mənə kömək elədi. Yetən qapımı döydüm, ay yardım gətirdi. Onlarla dolandım. İndi də yenə bir dənə Allah kömək olsun. Aydan aya yenə kömək eləyən var bu qızın müalicəsinə. Bayramda bizə yardım gətirdilər, Elcanın əlin gördülər. Boynuna çəkdi ki, onu köməkliyə eləyərik. Həkim deyir ki, 2 ilə düzələcək. 2 il müddətinə bu uşağın müalicəsi olunsa düzələcək. Bu 5 ayda ürə məktəbə qoymuram gedə. Çox güclü tutur deyən qoymuram. Gözümün qabağından əynə qoymuram. Yəni, bir dənə istəyirəm ki, təhsil nazirinə buna bir dənə müəllim ayırsınlar, ev təhsili. Bu uşağa evdə məşğul olsunlar. Gözəl müəllimi var yazığın, amma deyək ki, tutanda mən qalıram belə. O yazıq neynəsin orada? Ev təhsili verməyə bir dənə müəllim versinlər dövlət, nə olar? Allah xətirinə geri qalmasın uşaqdır, yazıqdır. Neçə ildir biz qaçqınam, mənim yaşayışım yoxdur. Evim yox, eşiyim yox. Mən böyündən sonra da oturub bir 5-6 il gözləyəcəm ki, Ağdam düzələcəm, mən Ağdama gedəcəm. Bir 5 ildə orada burada ömrümü, günümü yenə çürüdəcəm. Bəlkə mənim səhər yıxılıb öləcəm, bunlara bir gün lazımdır. Xahiş eləyirəm, qurban olun, dövlətimdən, xalqımdan bizə bir şərait yaratsınlar. Bizə bir şərait yaratsınlar ki, bizi rahat nəfəs alaq. Biz burada ölürük, valla, boğulub ölürük burada. Qışda mən bunları, inan Allaha, yorqanı, döşəyi... Yox, qışda bura olur maroz, qurban. Külək vurur o əndən o əndən, hər yerimdən damır. Bir dənə xahiş eləyirəm. Hə, elə yağır oradan axır evə. Hə, oradan yenişə saatda axır dolur evə. Durram əlimdə lapaqqa orada, yağış yağır, vurur, təmizdə ki təmiz deyəsən, yağışın üzünə inə verirəm, o inə verirəm. Mənim də balalarım yazıq. Mənim dövlətimin hər şeyi var, Allaha şükür, hər şey, Allah canlarına dəyməsin, hər şeyi var. Hər şeylər var, bir köməkli eləsinlər, belələrinə köməkli eləsinlər, bax belələrinə, bizim kimlərə köməkli eləsinlər.
yerləri də cənnət olsun. Duraq oturaq dua eləyək ki, bax, məsələn, xalqımız bizi belə, dövlətimiz bizi belə bir şərait yaratdı. Allah balasını saxlasın, Allah kömək olsun. Yoxsa mən bununla nə edeyim? Ömrüm günüm çürüyüb vallahi. Özüm də xəstəlik tapmışam. Uşaqlarım da xəstəlik tapıb. Özüm deyə ürəyimdir, başımdır, onurqa sütunumdur. Yeganə narazım bunlardır ki, bunlara bir gün ağlayım. Özümə heç nə istəmirəm. Bu iki körpüyə bir ev versinlər, bir şərait yaratsınlar. Ayrı heç nə istəmirəm qurbanımsa.